Ermənistanın Metsamor meydxanasının yaxınlığında Spayka şirkətinə məxsus park edilmiş mobil soyuducular qalmaqala sahib olub. Orada az xəbər verir ki, həmin soyuducularda Qarabağda öldürülən erməni əskərlərin meydlərinin olduğu müəyyənləşib. Metsamor sakinlərinin dediklərinə görə, müharibədə iştirak edən, cəsədləri hələ də müəyyənləşdirilməyən hərbi qulluqçuların qalıqları səyyar soyuducularda saxlanılır. Onların sözlərinə görə, artıq morqda cəsədlərin saxlanılması üçün yer qalmayıb. Və bu səbəbdən Ermənistan Müdafiə Nazirliyi kömək üçün Spayka şirkətinə müraciət edib. Şirkət özü soyuducuların Nazirliyin ehtiyacları üçün təmin edildiyini təsdiqləyib.